Osmanlı'nın tərkibində olmuş Tatra pələngi. Ən gözəl irqə məxsus Slovakiyanın inkişaf yolu. Slovakiya 5,4 milyon əhalisi 49 kvadrat kilometr ərazisi ilə Mərkəzi Avropada dənizə çıxışı olmayan ölkədir. Slovak torpaqları uzun müddət Avstriya-Macaristan İmperatorluğu, hətta Osmanlı İmperiyasının tərkibində olub. Birinci Dünya Müharibəsinin sonunda 1918-ci ildə Çexlərlə birlikdə Çexoslovakiya dövlətini qursalar da, Çexlərin tətbiq etdiyi qatı mərkəziyyətçi rejimdən ötürü muxtariyyət qurmaq istəyi sürətlə artdı. 1992-ci il dekabrın 31-də iki respublika sülh yolu ilə bir-birindən ayrıldı və 1993-cü il yanvarın 1-də ölkənin müstəqilliyi elan edildi. Daha əvvəl sosialist ölkəsi olan Slovakiya bazar iqtisadiyyatına sürətli keçid etdi. Ölkə 2000-ci illərdə mərkəzləşdirilmiş planlı iqtisadiyyatdan bazar iqtisadiyyatına uğurla çevrildiyi üçün Tatra pələngi də adlandırılır. Slovakiya iqtisadi inkişafı ilk olaraq ölkəyə investisiya axınında görürdü. Buna görə də xarici investisiyaların təşviqi üçün müxtəlif güzəştlər tətbiq etməyə başladı. Həmin dövrdə müxtəlif sektorlar və bank sektoru özəlləşdirildi, xarici investisiyalar artdı. Aşağı vergi dərəcələri, yüksək təsirli işçi qüvvəsi, Mərkəz Avropada əlverişli coğrafi mövqe, siyasi sabitlik və ölkənin Avropa İttifaqına daxil olması ilə gücləndirilmiş beynəlxalq əlaqələri Slovakiyanı xarici investorlar üçün də cəlb edicidirdi. Ölkəyə birbaşa xarici investisiya axını 2000-ci ildə 600%-dən çox artdı və 2006-cı ildə ümumi olaraq 17,3 milyard Amerika Birləşmiş Ştatları doları və ya 2008-ci ildə adam başına təxminən 22.000 ABŞ dolları olmaqla tarixi maksimuma çatdı. Slovakiyanın ümumi daxili məhsulu əsasən xidmət sektorundan formalaşsa da, sənaye sektoru iqtisadiyyatın mühüm hissəsini təşkil edir. Əsas sənaye sahələri isə avtomobil istehsalı və elektrik mühəndisliyidir. 2007-ci ildən bəri Slovakiya adam başına düşən avtomobil istehsalına görə dünyada birincidir və təkcə 2019-cu ildə cəmi 1,1 milyon avtomobil istehsal edib ki, bu da onun ümumi sənaye istehsalının 43%-ini təşkil edir. Hazırda Volkswagen, Peugeot, Kia Motors, Hyundai və Jaguar Land Rover zavodları fəaliyyət göstərir. Volvo isə Slovakiyada tikdiyi yeni zavodda elektrikli avtomobillər istehsal edəcək. Avtomobil sənayesinin inkişafına görə ölkəni Avropanın Detroit-i də adlandırırlar. Ölkədə elektronika sənayesi də inkişaf edir. Burada Foxconn-un LCD televizor istehsalı, Samsung-un kompüter monitorları və televizor istehsalı üçün zavodu var. Bratislavada yerləşən Slovnaft isə ildə 5,5-6 milyon ton xam neft emal etmə gücünə malik olan zavodudur. Son illərdə Bratislavada xidmət və yüksək texnologiya yönümlü bizneslər inkişaf edib. IBM, Dell, Lenovo, SAP və Exchange daxil olmaqla bir çox qlobal şirkətlər burada xidmət mərkəzləri qurublar. Paytaxt Bratislavanın coğrafi mövqeyi uzun müddət onu beynəlxalq ticarət trafiki üçün kəsişmə nöqtəsinə çevirib. Kəhraba yolu və Dunay su yolu kimi müxtəlif qədim ticarət yolları indiki Bratislava ərazisindən keçib. Bugün Bratislava avtomobil, dəmir yolu, su və hava yolu mərkəzidir. Təbii mənzərələr, dağlar, mağaralar, orta əsr qalaları, isti su və xizək kurortları Slovakiyanı turizm üçün əlverişli edir. Ölkənin müalicəvi kurortları Birləşmiş Ərəb Əmirlikləri, Qətər, Küveyt və Bəhreyn kimi körfəz ölkələrindən çoxlu sayda ziyarətçi qəbul edir. 2017-ci ildə Slovakiyaya 5,4 milyondan çox turist səfər edib. Ən cəlb edici istiqamətlər paytaxt Bratislava və Tatra dağlarıdır. Lakin ölkə daha çox daxili turizmə əsaslanır, çünki turistlərin əksəriyyəti Slovakiya vətəndaşları və ölkə daxilində istirahət üçün səyahət edən sakinlərdir. Ölkənin dənizə çıxışı olmadığından vətəndaşları yay aylarında Cənubi Avropa ölkələrinə üz tuturlar. Ən gözəl genetik irqə məxsus olduğu düşünülən Slovaklar universal səhiyyə, pulsuz təhsil və uzun müddətli ödənişli valideyn məsuliyyəti ilə təmin edilir. Slovakiya iqtisadiyyatı Avropanın ən sürətlə inkişaf edən iqtisadiyyatlarından biridir və bu inkişafa görə Avrozonada üçüncüdür. 1999-cu ilin sonunda 19%-ə çatan işsizlik 2019-cu ildə 4,9%-ə qədər azalıb. Ölkədə minimum əmək haqqı 700 avro olsa da, orta maaş 1300-2000 avro arasında dəyişir. 2004-cü ildən Avropa Birliyi və NATO-nun üzvü olan ölkə 2009-cu il yanvarın 1-dən avro valyutasını qəbul edib. Ölkənin 2023-cü il üzrə ÜDM 133 milyard dollar, adam başına düşən ÜDM isə 24.000 dollardır.